Azərbaycan Dövlət Televiziyasında cəbhə bölgəsindəki son durumla bağlı məlumat yayılıb. Dövlət Televiziyasının verdiyi son xəbərə görə Azərbaycan Ordu Birləşmələri Füzulinin Qaraxanbəyli, Qərvənd, Kənd Horadiz və Yuxarı Əbdürrəhmanlı kəndlərini azad edib. Cəbrayıl rayonunda da iki kənd erməni işğalından azad olunub. Bunlar Böyük Mərcanlı və Nüzgar kəndləridir. Həmçinin Ağdərə rayonu istiqamətində Murov Dağı silsiləsinə yerləşən bir neçə postlar da dağıdılaraq yüksəkliklər ermənilərdən geri alınıb. Azərbaycanın taleyini həll edəcəyinə inanır. İnşallah biz hər birimiz bu döyüşün nəticəsi olaraq torpaqlarımızda müstəqil... Artilleriya qurğularından atəş açılır. Düşmən cavab atəşi ilə susdurulur.